gerçekten istifadə edə bilərlər, bəli. Eliyan da ola bilər, niyə də olmasın? Çünki hamı çiğ südəm, heç kimin niyyətini bilmək olmaz. İt ətinin, at ətinin heç birinin satışı qadağa deyil ölkədə. Əlbəttə, istisna olunmur, ola bilər. Bu da ola bilər. Bugün ət bahalaşaraq 19-20 manata dək yüksəlib. Təəccüb doğuran məqam odur ki, ət sürətlə bahalaşır. Amma ətdən hazırlanan kalbasa, sosiska eləcə də dönər xeyli ucuzlaşıb. Millət vəkili Tahir Rızayev ətin bahalaşdığı bir vaxtda ətdən hazırlanan məhsulların ucuzlaşmasının təəccüb doğurduğunu bildirib. Bununla bağlı araşdırmaların aparılmasına ciddi ehtiyac olduğunu dilə gətirib. Millət vəkilinin təəccüb doğurduğu məqam ucuzlaşan ət məhsullarının keyfiyyətidir. Bu istehlakçılar da ciddi narahat edir. Keçirilən sorğunun nəticəsi göstərir ki, hər kəsin xüsusən də tələbələrin böyük iştahla yediyi bəzi dönərlər ətdən deyil, kenguru, it, eləcə də mənşəyi bilinməyən digər ətdən hazırlanır. Xaricdən ətlər gəlir, Amerika ətlər deyirlər, nə bilim, kenguru ətlər deyir. Bə onlardan gəlir, ola bilsin onların qiymət səviyyəsi aşağıdır, gəlişi. Onlar ucuz ola bilir. Bizim universitetin yanında dönərçi var, siz dediyiniz kimi. Bir əldən dönər satırlar və çox tələbə gedir oradan dönər alır. At əti ola bilər, eşşək əti ola bilər, hər şey ola bilər yəni. Dönərin içində it əti də ola bilər. Çox axt ət olduğumu fikirləşirəm niyəsə. Yəni, müəmmalı yerlərdən gətirən ətlər də, yaxud da it əti, ucuz dönərlər məncə gerilik yaradır biraz beynində. Bunu həmişə müəlliməm də deyirdi ki, yeməyin, istifadə eləməyin onlardan. Tələblər də günahlandırma olmalıdır. Çoxun pulu olmur, məcbur olub alırlar. Amma yenə də bu aidiyyatı qurumdan günahdır məncə. Mənşəyi bilinməyən ətlər də yəni, nə ət ola bilər, yəni hər bir şey ola bilər. Ölmüş heyvanın ətini də qoya bilər, yəni at əti ola bilər amma. 15 mindən çox dönər istehsalçısı var ölkədə. Lakin burada istehlakçıları təəccübləndirən dönərin qiymətinin soslarla bir yerdə, mayonezlərlə bir yerdə bir manata, manat yarım olması məsələsi. Bunlar hamısı istehlakçıların düşüncəsində problem yaradır. Qeyd edək ki, ölkədə heç bir ətin satışına qadağa yoxdur. İt əti də, at əti də, ulaq əti də, nə əti desən satmağa icazə var. Bu qadağa olmamaqdan su istifadə olunur. Ekspert Eyüb Hüseynov onu da əlavə edib ki, at və it ətinin satışı ilə bağlı qanunda qadağanın olmaması belə halların yaranmasına zəmin verib. Qida Təhlükəsizliyi Agentliyi gərək fəal işləsin. Sözsüz onlar kreşorlarından durub, lazım monitorinqlər aparmalıdır qanunlar çərçivəsində. Eləcə də dövlətin biznes qurumları üçün yaratdığı son dərəcə heç bir dünya ölkəsində olmayan rahat toxunulmazlıq şəraitindən biznes qurumları su istifadə edib istehlakçıların ömrünü baltalamasınlar. Görünən odur ki, bizə təklif olunan kiloqramı 3-5 manata satılan kalbasa, sosiska, dönər və bu kimi qidaların tərkibində mal və qoyun ətindən başqa bütün ətlərə rast gələ bilərik. Mövzuya yenidən qayıdacaq. Cəmilə Əhmədova, Müqabil Bəbirxanov, Səs TV.